Bugünkü mövzumuz uşaqlarda davranış pozuntuları və buna bənzər psixoloji, qeyri-psixoloji hallar haqqında olacaq və müzakirəmizi Narınc Psixologiya Mərkəzinin təsisçi, rəhbəri, uzman klinik tibbi psixoloq Narınc xanım Rüstəmova ilə və həmin mərkəzin Bakıxanov filialının uşaq psixoloqu Salih xanım Əhmədova ilə aparacağıq. Xoş gəlmisiniz. Xoş gəldiniz. Və bugünkü mövzumuz doğrudan da aktualdır. Yeri gəlmişkən, salam verəm, bizim burada iştirak edən valideynlərimiz də var. Uşaqlarla bərabər gəliblər, yəni ki, onlar təcrübələrdən çıxmış artıq valideynlərdir və paylaşacaqlar bizimlə bu istiqamətdə olan təcrübələrinizi paylaşacaqsınız və mövzumuz, təkrar edirəm, davranış pozuntularıdır. Çoxdurmu bu barədə müraciətlər, Narınc xanım? Yəni, davranış pozuntusu adı ilə və yanlış doğru olsa da, uşağımda davranış pozuntusu varmı, yoxmu deyə bir narahatlığım var deyə müraciət edən valideynlər çoxdurmu? Sizə deyərdim ki, əksəriyyəti ilə şikayəti bunun üzərindədir. Mən həmişə deyirəm, bu icebergin görünən hissəsidir, amma altında yatan səbəblər müxtəlif ola bilir. Hansısa hiperaktivlikdən bağlı ola bilər, ən çox görə bildiyimiz və ya hansısa inkişaf etaplarında geri qalmaların dolayısıyla üzə çıxır və ya hansısa bir psixotrik problemlərdən dolayı olaraq davranış pozğunluğu uşaqlarda görülür. Amma valideynlərin bugün maarifləndirmə işinin güclü olması, valideynlər artıq məlumatlıdır və çətinliyi olarkən professional psixoloq dəstəyi almağa çox meyillidirlər. Bu çox sevindirir. Xüsusilə sentyabr, oktyabr aylarında, ən çox da bu məktəb dövrlərində valideynləri narahat edən çətinliklərdir. Çünki məktəbdən də bu şikayətlər gəlir ki, dərsə yönəlmir, sözə baxmır, dostları ilə dalaşır, kobud rəftar edir. Ən çox özünə və ya ətrafına xələl yetirmə şikayətləri ilə çox müraciətlər alırıq. Bəli, indi bu əlamətlər də biz toxunacağıq ki, hansı əlamətlər üzrə biz deyə bilərik ki, bu davranış pozuntusudur, yoxsa yox. Çünki bir uşaqda davranış pozuntusu varsa, demək ki, bu bir müdaxilə tələb edir. Doğrudurmu yəni? Və mən istəyərdim ki, bu yerdə Salih xanım bizimlə olsun, suallarımızı sizə ünvanlayacağım ki, Salih xanım, məktəbə qədər artıq çox yaxşı olardı ki, elə, yay günlərdə yaxşıdır ki, biz bunu müzakirə edirik, tətil vaxtı aydınlaşdırılsın. Bu uşaqda nə var? Davranış pozuntusu var, yoxsa yoxdur? Müdaxilə lazımdır, yoxsa lazım deyil? Çünki məktəb vaxtı biraz çətin olur. Məktəblə bərabər seanslara gəlmək və bəzən də eləmirlər, bunu vaxt itir və get-gedə bəlkə də problem dərinləşə də bilir. Bugünkü gündə sizə müraciət edən uşaqlar arasında davranış pozuntusu daha üstünlük təşkil edirmi və nə qədər müddətdə valideyn, belə deyək, arxain ola bilər ki, bu müddətdə mənim uşağım düzələcək, tam başqa bir uşaq olacaq, yoxsa ümumiyyətlə belə bir şey yoxdur, müəyyən qədər azala bilər və yaxud təzədən qayıda bilər bu davranış pozuntuları. Bəli, davranış pozuntusu əvvəla nədir, nə səbəblərdən yaranır, səbəblər və risk faktorları çox önəmlidir burada. Davranış pozuntusu ümumiyyətlə 6 aydan çox davam edən, təkrarlayıcı, başqalarının hüquq və ictimai normaları pozan, sağlamlıq, psixi sağlamlıq bir problemdir. Bu valideynləri o qədər də maraqlandırmır. Artıq var, problem var. Yəni, nədən qaynaqlanıb? Deyək ki, bu hamiləlikdə bir problem keçirib ana və yaxud da ki, 1 yaşına qədər müəyyən bir təsirlər olubdur orada, tez-tez xəstələnən olub, müxtəlif kimyəvi dərmanlar alıb və s. Yəni, hətta adicə biz deyək ki, xəstəlikdən sonra astirik sindrom görə bilir uşaqdan. Yəni, xəstəlik də belə sinir sisteminə təsir edir. Ancaq bu artıq valideyni o qədər də maraqlandırmaya bilər. Yəni, ona lazımdır ki, uşağı bugün bu şikayətlərdədir və mən bundan qurtulmaq istəyirəm. İndi bu şikayətlər hansılardır? Siz dediniz ki, ətrafa, digər insanlara zərər vurmaq kimi, cəmiyyətdə, yəni əsas göstəriciləri. Yəni ki, narahatlıq verən bir fərd yetişirmiş kimi bir narahatlıq verir valideynə də, məktəbə də, ətrafına da. Və konkret olaraq nədir? Məsələn, mən bir şey demək istəyirəm. Dünən mən avtobusdan gedirdim. Qarşımda da belə oturacaqlar belədir ki, mənim önümdə də 2 dənə uşaq əyləşmişdi. Tam da, yəni məktəbli yaşdaydılar və biri oğlan, qız, bacı qardaşıydılar. Bilinir ki, bacı qardaşdılar. Və deməli, qız davamlı danışırdı. Davamlı və oğlan çox narahat edirdi. Hardasa, onlar da 8, qızın yaşı, oğlan bəlkə 10. Bir də mən də yorğunam, gözlərimi yumuşam, birdən şap səsinə ayıldım. Oğlan buna şillə vurdu. Ki, sənə dedim, dayan, şillə vurdu. Mən də belə qalxdım və belə deyək, mən valideyni deyiləm, psixoloq da deyiləm, cəmiyyətdə olan biriyəm, buna baxıram və necə reaksiya verməli olduğumu bilmədim.
Yəni oğlana belə qınayıcı baxışlarla baxdım ki, olmaz deyə. Qızın davranışı və oğlanın da davranışı burada nə hesab edilir? Məsələn, burada qız üçün biz davranış pozuntusu varmı deyə bilərik kimi. Çünki davamlı bərkdən danışırdı, oğlanı həqiqətən narahat edirdi və ətrafı da narahat edirdi orada. Və davranışlarında bir xaos vardı, əlaqəsizlik var idi, bilinmirdi nə deyir, nə istəyir və oğlan da ona deyir ki, qardaşı, sən bilmirsən nə istəyirsən, bezdirdin artıq məni və onu vurdu ki, o sakit otursun. Bax, bu hadisə, bu hadisədən biz nə çıxış edə bilərik? Məsələn, bu uşaqda daha detallı hansı müayinələr aparılmalıdır, nədən istifadə olmalıdır, hansı əlamətlər də sizə sadalanmalıdır ki, biz bu uşağa davranış pozuntusu var deyək? Sizin o sadaladığınız nümunədə qız övladında impulsivlik dediyimiz, yəni hiperaktivlikdən dolayı öz impulslarını, içindən gələn hissləri idarə edə bilmir, fikirləri idarə edə bilmir. Bir də var oğlanın, yəni bilərək, qəsdən şəkildə onun susması üçün dayandırmaq şəkli idi onu vurması. Bu davranış pozuntusudur. Bəli, davranış pozuntusudur. Hiperaktivliklərdə, yəni biz davranış pozuntusuna gələn uşağı diferensiasiya eləmək üçün ona baxarıq. Yəni bunu impulsiv olaraq eləyirmi? Yəni düşünmədən, özündən asılı olmadan mı eləyir, yoxsa burada bir qəsdi qərəzliyi mi var? Qəsdi qərəzliyi varsa davranış pozuntusudur. Bəli, biz bu artıq burada deyirik davranış pozuntusudur və davranış terapiyası dediyimiz behavioral terapiyanı, davranış modeli. Məsələn, indi biz ona ABA terapiyası da deyirik. Yəni davranış təməlli analitik bir proqramdır və xüsusi davranış cədvəli, məsələn, Salih xanım da çox işləyərkən mərkəzimizdə ondan istifadə edirik. Davranışlarını kontrol etməsi üçün yönləndiririk. Müəyyən həvəsləndirici mükafatlarla, doğru davranışlarını gücləndirmək üçün daha da hədiyyə tipli, bir sığal da ola bilər, bir tərif də ola bilər, bir sevgi sonda bir mükafat da qoya bilirik, nə bilim, ola bilər velosiped də ola bilər, bu hansısa əşya da ola bilər. Yəni bu şəkildə motivə edirik. Amma təbii ki, hiperaktivlərdə bunu bilərək eləmir bu uşaq. Buna sadəcə kontrollarını idarə edə bilməmə problemi var onda, hisslərinin. Yəni ki, hiperaktivi bir sindromdur, əlamətlər toplusudur, amma davranış pozuntusu sindrom deyil. Deyil. Məsələn, hansısa bir travma sonrası və ya doğru tərbiyə verməyərək və ya yanlış bir nümunə olaraq o uşaq vurur, əmin olun onun anası da ilə vurur. Uşaq eyni modeli götürür və təkrarlayır. Yəni davranış pozuntusu xüsusən bir səbəb olmalıdır. Biz onu araşdırırıq. O zaman cəmiyyət böyüklü, kiçikli davranış pozuntusu ona onlardan görə ibarətdir. də biz uşağı düzəldərkən həmişə anadan başlayırıq, atadan başlayırıq. Onlar da davranışların düzəltməsələr Ata demişkən, elə bizim burada valideynlərimiz də var. İstəyərdim ki, Salih xanım, sizin pasiyentiniz varsa, yəni elə davranış pozuntusu ilə müraciət eləyən idi, yoxsa mikrofonu zəhmət olmasın? Fərqli bir diaqnozdan bəli gəlmişdi Ömər balamız. Anlamasında, qavramasında problemləri var idi. Məsələn, bir sual verirdik, sanki Ömər o sualı başa düşmürdü, suala fərqli cavablandırırdı. Və spektr əlamətləri də görünürdü Ömərdə. Ömərin ən çox anlaması, qavraması üzərində işlər getdi. Ümumiyyətlə, yəni psixoloji inkişaf ləngiməsi var idi. Bəli, həm psixoloji inkişaf ləngiməsi, həm də ki, davranış pozğunluğu da görünür. Çünki insan səbəb və nəticəni analiz eləmə bacarığı olmalıdır. Bu zəif olduğu üçün öz davranışlarını da idarə edə bilmir. Amma bilərəkdən də etmir, sadəcə Bəli, sadəcə doğru yerdə doğru davranışı sərgiləyə bilmirdi. Çünki dərindən analiz sintez yox idi. Artıq yavaş-yavaş formalaşdırdıqca səbəb-nəticə formalaşdı və bu zaman davranış pozğunluğu da aradan qalxmağa başladı. Amma təbii vuran, şiddət göstərən bir uşaq deyildi. Sadəcə bunu bilmirdi, nəyi necə eləməsi gərəkdiyini. Şükürlər olsun, qavrama bacarıqları artıqlaması ilə bərpa olub. Çox gözəl, təbrik edirəm. Hətta bəli, üstün zəkalı uşağımızdır, bəli. Bəzi üstün zəkalılar nitq ləngimələri ilə özünü göstərə bilir. Əslində, elə mən çox müşahidə etmişəm ki, bir tərəfdən inkişaf ləngiməsi olanda, digər tərəfdə inkişaf olur, yəni üstünlük olur, elə üstünlük zəkalılıq olur yəqin. İndi o öz yerində əlbəttə qalacaq üstünlüyü, digər çatışmayan tərəflərini inkişaf etdirəcək, tamamlayacaq və əlbəttə ki, məktəbə də gedəcək artıq və yaşıdlarla bərabər, yəni artıq məktəbə qəbul dərəcəsində nitqi də, hər bir şey də var. Hə, çox gözəl. Təbrik edirəm, elə Salih xanımı da təbrik edirəm. Bu da onun üçün bir uğurdur ki, nəticəsi gözəldir və valideynlər, ailə sevinir və cəmiyyət sevinir. Həqiqətən də hər bir fərdin bu cür sağlam şəkildə, hər tərəfi sağlam şəkildə
inkişafı inteqrasiyası cəmiyyətə çox lazımdır, bəli. Və istəyərdim ki, Salih xanım, bunu da biz izləyən tamaşaçılarımız üçün bir dənə dəqiqləşdirək. Baxın, analar bizi izləyirlər və yenə onlar öz uşaqları üçün bu dəqiqədə narahatdırlar. Deyirlər ki, Salih xanım onları sadalasaydı, biz də bir baxsaydıq uşağımızda varmı, yoxmu? Yəni, bunun üçün mütləq qəbula gəlib o siyahıda olan suallara mı cavab verilməlidir? Bir checklist kimi də yoxlama vərəqindən istifadə olma. Yoxsa buradan deyə bilərsinizmi? Bu varsa davranış pozuntusu sayılır. Bir konkretləşdirək. Yəni, kimlərsə vurursa dediniz, zərər verirsə, nələrsə sındırırsa, bunları sadalayaq, baxaq görək. Əsasən davranış pozuntularının əlamətləri qırıcı, dağıdıcı, qəsdən məsələn insanlara, heyvanlara qəsdən zərər vermək və yaxud da dərsdən qaçmalar, evdən qaçmalar. İndi dərsdən qaçmaq o qədər o vaxtda da olub ki, indi onlar professorlar, alimdilər. Və əlamətlərə daxildir. Yəni onları biz düzəltməsək, Oğurluq, yalan danışmaq. Daha təhlükəliləri hansıdır? Yalan danışmaq? Daha təhlükəliləri, məsəl üçün, qəsdən qanunları pozmaq, qanuna tabe olmamaq, cinayət işlərinə meyil göstərən uşaqlar. Uşaq vaxtından da, yəni ki, yaxınlarda bir neçə hadisə oldu. Bir o uşağın üzərinə spirt tökdü, yandırdı, müəllimi güllələdilər, daha oxşar hadisələr oldu, yəni. Bunlar artıq cinayətdir. Bunlar artıq cinayətdir. Kiçik yaşlarda başlayır. Bunlar artıq davranış görsəydi. Bunlar davranış pozuntusu olan uşaqlardır. Davranış pozuntusunun, bəli, uşaqlar kiçik yaşlarından başlayan alt tipləridir. Bəli, bunlar artıq cinayətkara çevrilirlər. Və biz, düzdür, uşağa cinayətkar adı da verib, onu belə, ancaq artıq buna gedən yoldur da, yəni burada başqa bir, necə deyərlər, islah olunmalı bir məsələdir də bu, yəni belə buraxıla bilməz axı öz başına ki, hə, elədin, bir səhvdir, yəqin ki, belə olmur da, burada zərər çəkənlər var. Bəzən bu zırıq dediyimiz, yəni bu partlama anı da ola bilir uşaqlarda ki, çox uşaqlarda kiçik yaşda davranış pozuntusu göstərmir özünü, çox içinə qapanıq, sakitdir, bu özü də bir problemdir və o qədər bullyingə məruz qalır ki, təzyiqə məruz qalır ki, uşaq dözə bilməyərək, bəli, intiqam duyğusu yaranır. Yəni burada biraz araşdırılması və çox müzakirə çox da konkret bir formulu olan bir məsələ deyil. Sadəcə biz belə deyə bilərik ki, uşaq evdə əşyaları sındıra bilər, pəncərəni qıra bilər. Məsələn, bilərəkdən o vaxt topu vurub qonşunun pəncərəsini sındıran, nə bilim, kimisə nəyəsə. Ümumiyyətlə, davranış pozuntularının növlərə ayırır ki, məsələn, ictimailəşmiş, ictimailəşməmiş və bir də qarışıq tipləri olur ki, valideynlərə sorğu-sual eləyərək bunların hansı növə aid olunduğunu müəyyən etmək olur. Məsəl üçün, misal göstərə bilərik ki, məsələn, ictimailəşmiş, artıq yəni adından bəllidir, yəni ictimailəşib. Bu uşaq çöldə, bayırda, yəni heç də davranışlara xoş olmayan hərəkətlər göstərir, valideynə tabe olmaq istəmir, qışqırır, bağırır, aqressiya göstərir. Bu artıq ictimailəşmiş dövrünə aid olunur. Amma evdə isə bunları eləmir. Məsələn, valideyn gəlir, gətirir, deyir, Narçı xanım, Müsalə xanım, gətirmişəm, müəllimin şikayəti ilə gətirmişəm. Amma valla mən bu uşaqda evdə problem görmürəm. Mənim uşağım çox uyumludur, amma müəllimə deyir ki, dərsdə özünü kontrollaya bilmir, uşaqlara sataşır, şiddət göstərir, oğurluq eləyir, nəyisə icazəsiz götürür. Bu ictimailəşmişdir. Amma bir də var, evdə daha aktivdir və evdə daha problemlər üzləşir və çöldə isə ham başla dikir. Çöldə hətta deyəndə müəllim təəccüblənir ki, siz həmin uşaqdan danışırsınız. Bu uşaq məktəbdə çox nümunəvidir. Heç bir davranışında problemləri yoxdur, amma evdə isə hamıya qanıq durur. Belə uşaqlar da görə bilirik. Bu ictimailəşməmişdir. Bəli, mən uşaq vaxtı bizim bir məktəbdə mənlə sinifdə bir oğlan uşaq oxuyurdu. Hər mişə qar yağanda mən ağlamaq tuturdu. Məktəbə getməyə qorxurdum ki, bu qar topunun içinə daşı qoyub atır. İndi elə yaxşı, ailəsi, uşaqları, hər şey yaxşı. Amma həqiqətən də ondan qorxurdum. Amma bu yaxşı oldu. Amma bir dənə də oğlan, deməli, mənim bağçada çantamı qoymuşdu belə ayağının altına, onu belə dartıb qırmışdı. İndiyə qədər də gözümün qabağındadır o səhnə. O çantanı mənə çox sevimli daim almışdı. O çantanı qırmışdı, o uşaq həqiqətən də bir cinayətkar oldu, hətta belə yaxşı olmadı yolu, yəni, yaxşı olmadı doğrudan da. Yəni, bu aqressiyanın da, yəni, doğrudan da biz deyə bilmərik ki,
Plan kəs belə idi, yaxşı oldu, hər mənki də yaxşı olacaq. Mütləq diaqnostikaya aparmalıyıq. Aqressiya öz-özündən getmir. Aqressiyanı ya onu vaxtında müdaxilə ediblər, gedib, ya da siz görmədiyiniz tərəfləri var. Yəni, məsələn, çox da bizim yanımıza, çox da vəzifəsi, çox da hörmətli elə bir ata gəlir ki, baxanda deyirsən ki, ətəyində namaz qıl. Amma evdə uşaqlarını kəmərlə döyür, şiddət göstərir. Həyat yoldaşı mənə seansda bu şəkildə işarələyir ki, yəni sizə göstərdiyi o ideal modelin arxasında evdə bizə nələr edir. Yəni, bəzən olur ki, maskalana bilirlər davranış pozuntuları. Biz ona, məsələn, sosiopat qismində qiymətləndiririk ki, cəmiyyət qaydalarını kontrolda saxlayır özünü, çox da yaxşı, amma daxildə, evdə isə kifayət qədər problemli insanlardır. Onun üçün bizim kriteriyalarımız deyil də, bir professional gözü ilə bu məsələ aydınlaşdırılmalıdır və müdaxilə olunmalıdır. Salih xanım, baxın, deyək ki, 10 yaşında uşaq gəldi, davranış pozuntusu var dediniz, valideynə də əvvəldə bu deyilmişdi, məsələn, ola bilər qəbul etmirdi, deyirdi, nadicdir uşağım, ərköyündür, məsələn, vaxtında tərbiyə də verə bilməmişik, yaxşı, indi qərar vermişik tərbiyə verməyə və sizin burada bir psixoloq olaraq müdaxiləniz nədən başlayır? Narınc xanım qeyd elədiyi kimi, yəni ailədən başlamaq, ailə müalicəsindən başlamaq. Yəni, burada varmı ki, məsələn, ailələr xoşluqla qoşulsun və yaxud da yox, tamamilə bundan imtina eləsin? Bəli, uşaqların davranışlarında ailə tipləri çox böyük önəm kəsb eləyir. Ailələrin yanaşması uşaqların davranışlarında çox böyük rol oynayır. Mütləq şəkildə bu cür uşaqlarla seanslarımıza başlayarkən ilk öncə valideynlərlə işləyirik. Uşaqlara olan münasibətlərini, uşaqlarla, məsələn, uşaqların hansı hərəkətlərini müsbət hərəkətlərini şişirtmək, qabartmaq, böyütmək, bu uşaqlarla ümumiyyətlə davranış cədvəlləri qururuq, gündəlik özlərinə qulluq bacarıqlarını davranış cədvəli kimi təqdim eləyirik valideynlərə ki, bu uşaqların bu hərəkətlərinə görə həm ulduzlar qazanırlar və yaxud da valideyn tərəfindən mükafatlandırılır. Ən çox uşaqların müsbət yanını yəni kəşf eləyirik, onları daha çox şişirdirik, qabardırıq, böyüdürük. Uşaqların mənfilərini, məsələn, bəzilərini valideynlərə deyirik ki, şişirtməyin, qabartmayın, onu qloballaşdırmayın. Ən çox uşağın, məsələn, müsbət tərəflərini görün və məsələn, valideyn deyir ki, ən çox burada uşaqların gündəlik, məsələn, rutin cədvəllərdə çox böyük təsir göstərir. Valideyn deyir ki, məsəl üçün, uşağın tapşırıqları etməyə həvəsi yoxdur. Mütləq onları vurğulayır ki, tapşırıqları uzun-uzadı verməyin uşaqlara, fasilələrlə işləməklərlə şərait yaradır. Məsələn, bir 15 dəqiqə dərs, 5 dəqiqə fasilələr verin bu cür uşaqlara və sonunu mütləq kiçik bir mükafatlarla mükafatlandırın və yaxud da afərin, nə gözəl bacardın və yaxud da ulduz smayliklar yapışdırın. 10 yaşlı uşağa maraqlı olmaz məncə smaylik. Ona daha böyük biraz şeylər. Düzdür, hə. Yəqin ki, telefon istəyəcək. Yəni, mən də bir valideynəm. Uşaqların içində olan biriyəm. Həqiqətən də doğru məsləhət axtarıram, doğru məsləhət. Başa düşürsünüz? O mükafatdan çox da mənim açıq xoşum gəlmir. Niyə? Uşaq öyrəşir də mükafata. İşin əslinə vara bilmir ki, 10 yaşlı uşaqda yəni rüşvətə çevrilməmək şərti ilə, bəli, rüşvətə çevrilməmək şərti ilə. Ümumiyyətlə, baxın, Salih xanım orada vurğuladı, mən onu açmaq istəyirəm sizin sualınızın üzərinə. Deyirsiniz, məsələn, mükafat məncə doğru deyil də, uşaqlar bir növ alışqanlıq yaradır və ya hər şeyinin sonunda. Onda biz heç birimiz məktəbdə qiymət sistemi olmazdı, heç kimə bal verilməzdi, müəllimlər jurnalda yazılmazdı, qayıb verilməzdi, elə kim istəyər gələrdi, kim istəyər gedərdi. Yəni, bir sistemin olması üçün mükafat sistemi, yəni yanaşı bu sistemin içində mükafat və cəza olmalıdır. Bu dində də var. İnsanlarda bir cəhənnəm qorxusu olmasa, hər kəs bir-birinə qəsd edərdi və ya dövlətdə qanunlar olmasa, hamı bir-birinin evinə girib evi oğurlayardı, döyərdi, söyərdi, bıçaqlayardı. Qayda qanunlar və onları pozanda nələr olur, onları əməl edəndə nələr olur, bunları mütləq şəkildə ailə də kiçik bir dövlətdir və burada formalaşdırmaq lazım. Amma siz deyən incə məqam vacibdir ki, yəni uşaqları davamlı şəkildə öncədən şərt kəssək, sən bunu elə, mən sənə bunu verəcəm, sən bunu elə, sənə cips alacam, səni marketə aparacam. Digər isə bir müddət sonra uşaq bizə şərt kəsməyə başlayacaq. Dərsimi oxuyuram, bu il 5 alım, mənə telefon alacaqsa. Artıq bir növ eyni modeli uşaq bizə yamsılamağa başlayır. Yəni, burada incə çizgi önəmlidir ki, biz
demədən sonda etməliyik. O zaman uşaq nə zaman hədiyyə alacağını, nə zaman mükafat olacaq, 3 dəfə eləyəcək, birində alacaq hədiyyəni. Amma hər dəfəsində öncə gəl bu dərsləri qutaraq sənə bir dənə qonaqlıq verəcəm, nə bilim, şokoladla çay verəcəm desəz, artıq bu şərt kəsmə, o bayaq dediyim rüşvətə keçir. Öncədən deyəndə rüşvətdir, sonradan deyəndə mükafatdır. Burada incə detallar, məsələn, uşağın ilk öncə baxılmalıdır intellektual inkişafına, bayaq dedi 15 dəqiqə dərs, 5 dəqiqə fasilə. Uşağın bəlkə diqqəti zəifdir, ona görə davranışları pisdir. Konsentrə ola bilmir, diqqətin paylanması, davamlılığı azdır və bu zaman uşaq davranış pozğunluğu özünü göstərir. Biz burada mütləq idraç proseslərini yoxlayırıq uşaqlarla ilk baxımda. 7 idraç prosesi var ki, onlar dəyərləndirilməlidir. Bərabərində uşağın psixoemosional sferası, emosional tənzimləmə pozuntusu varmı, yoxmu? Bunu impulsiv olaraq eləyirmi, yoxsa qəsd? Və siz də həkim olaraq sual verirsiniz ki, nə vaxtdan bunu görürsünüz? Yəni, bu incədir. Uşağın qızdırması var. Neçə gündür belədir? Sual verirsiniz. Ürək bulantısı var. Yəni, bunların bizdə də sual veririk. Uşağın bu davranış pozuntusu. Ana deyir, 3 aydır bu belədir. Demək ki, bu uşağın nədənsə sonra başlayıb. Bəlkə evi dəyişmişsiniz, bəlkə evdə söz-söhbət olub, bəlkə yas keçirmişsiniz. Bunların hamısı mütləq şəkildə psixoanalizlə araşdırılır. Yenə də biz bilirik ki, eyni şey çox vaxt olur hər kəsə. Ta ki, antibiotik tələb olunursa, hamısı antibiotik. Amma çünki səbəb bidir. Deyək ki, bir mikrobdur, tanıyırıq bunu. Amma bu məsələdə, bu davranış pozuntusu, bayaqlarda Salih xanım dedi ki, müxtəlif səbəblər ola bilir. Müxtəlif səbəblər olduğu təqdirdə də müdaxilə müxtəlifləşir. Məsələn, oğlumuzda da hiperaktivlik və davranış pozuntusu var idi. Gələn balamızın artıq yorulub. Məsələn, onun davranış pozuntusunun kökündə duran səbəblərdən biri hiperaktivlikdir əsas olaraq. Mən istəyirdim elə mikrofonu verək, elə yeri gəlmişkən. Nənəsisi. Hamıza salam deyirəm. Narış Psixologiya Mərkəzinə minnətdarlığımı bildirirəm. Mənim bu uşağım çox zadıdır da, yaxşı oxumurdu, nadincidir. İndi çox yaxşıdır, xeyri var, Allah köməklər. Neçə yaşı var? 13 yaşa keçib. 13 yaşa keçib, nə görürdünüz uşaqda? Deyirsiniz, nadinci idi. Qotmazdı, nadişlik eləyirdi, çığırırdı. Onun uşaqları döyürdü, öz qardaşı var bir dənə, onu döyürdü. Bunların anası ölüb, mən saxlayıram. Analar öləndən sonra əsəbləri pozuldu. Amma şükür, indi yaxşıdır. Çox sağ olun, minnətdaram Narış Psixologiya Mərkəzinə. Biraz dərsdə zəifdir, O arxadan gəlib deyən, o əvvəl öyrənmədiyi dərslər indi belinə yük olub. Vaxtı ilə öyrənməyib. 3 il demək olar boş. Həm də ki, yəni məncə, bir uşaq hər tərəfli insan olaraq da, yəni həm sakit olsun, sakit deyəndə ki, normal davranış sərgiləsin, həm dərslərini normal qavrasın, hər bir şey yerində olsun, yəni dörd dörtlük olsun deyə bir şey də yoxdur. Yəni ola bilər dərs geridə olsun. Məsələn ki, cəmiyyətə zərərli bir fərd kimi yetişməsin. Bəli, bu çox önəmlidir və xanım qeyd edir ki, nənəsidir və uşağın anası dünyasını dəyişir. Bu cür itkilər var da cəmiyyətdə. Ana itkisində yerini heç nə doldura bilmir. Öz travmasını buraxır, zədəsini buraxır. Gələcəyə də onu özünlə aparır əslində. Və çox maraqlıdır ki, mən bir şey istəyərdim, burada mənə bu şəxs özümə də maraqlıdır. Deyək ki, anasını erkən itirmiş bir övladın və yaxud valideynləri itirmiş bir övladın övlad yetişdirməsində hər hansı bir davranış pozuntusu mu deyək, nə, valideynən uşağa keçə bilərmi? Onu ötürə bilərmi? Məsələn, özündə olanı uşağa ötürsün. Belə bir şeylə mümkündür. Məsələn, siz dediniz, bayaq qeyd elədiniz ki, valideynlə işləyirik. Bəlkə o valideyn özü də hər hansı bir uşaqlıq travmalarını yaşayan biridir. Yəni, biz ona da deyirik ki, uşağın dərslərini vaxtında eləsin, bu tapşırıqları veririk. Bəs o, əgər valideyn özü də bir böyüməmiş hələ bir uşaqdırsa, deyək ki, onun da içində bir travmalı uşaq varsa, bunu o qəbul edə biləcəkmi? Məsələn, böyük adamdır, amma içindən bir uşaq baxır bizə, yəni bir də onunla işləmək lazım gəlir. Olurmu belə hal, yəni müdaxilə etdiyiniz birbaşa valideynə? Olur, çox belə hallarla rastlaşırıq. Bəzən valideyn uşaq vaxtı, gənclik vaxtı özünün yaşamadıqlarını bəzən uşağına ötürmək istəyir. Hansı ki, məsələn, özü hansı sahədə özünü görmək istəyibsə və ona nail ola bilməyibsə,
məsələn, həmin istəyir ki, uşağı gələcəkdə özü həkim olmaq istəyib, amma məsələn, həkimliyi bitirməyib. İstəyir ki, gələcəkdə məsəl üçün uşağına həkim kimi görsün. Və bəzən də israrla, məsələn, uşağının boynuna qoyur ki, yox, sən bu fənləri oxumalısan, sən mənim arzularımı gerçəkləşdirməlisən. Potensialını nəzərə almadan. Bəli, bəli. Və bu zaman o davranış pozuntusu ilə qarşılaşa bilir. Yəni uşağın istək və arzularını nəzərə almadan valideyn sanki öz arzularını, xəyallarını uşağın üzərinə keçirir, amma bu düzgün yanaşma deyil. Bir də var həm də valideynin özünün öz travmalarında uşağa ötürməsi. Yəni məsələn deməyim odur ki, valideynin özündən valideyn kimi yox da ayrı bir uşaq kimi məşğul olmaq, onu demək istəyirəm. Yəni gəlir sizin qarşınıza valideyn olaraq uşağın gətirib, amma siz baxırsınız ki, bunu özünə işləmək lazımdır birinci növbədə, yoxsa bunlar bir evdə... Çox vaxt uşaqlarla, bəli, cürbəcür diaqnozda uşaqlar gəlir bizə. Amma əsas bizim işimizin əsas bir hissəsi də valideynlərlə işləməkdir. Yəni valideynlərin baxırıq ki, məsələn, bu uşaqda hansı yanaşma tərzi ilə uşaqla yanaşır, yanaşma tərzi evdə necədir? Valideyn Seanslarda da Gülşən xanım sözünə qüvvət 40 dəqiqə bir uşaqla işləyirsə, 30 dəqiqə uşaqla işləyirsə, hər 15 dəqiqə Vüsalə xanım valideynlərlə danışır. Otaqda ayrıca həm evdə necə davranıb, günlük, məsələn, bu həftə necə olub, nələr etməlidir kriz anında. Məsələn, bugün neçə dəfə döyüb bacısını keçən həftələrə nisbətən və ya dərs oxumaqla bağlı nə qədər krizlər keçiriblər. Bunlarla bağlı, yəni mənim yoldaşım Elnur mənim də tanıyırsa, o böyüklərlə çalışır. Mənim üçün ondan mübahisə eləyirəm. Deyirəm, uşaq psixoloqun işi böyük psixoloqun işindən daha çətindir. Çünki bizə bir uşağı korreksiya işi apararkən, psixokorreksiya, onun anası, evdə nənə varsa, nənəsi, babası, ona bütün təsir edən faktorları biz araşdırırıq və işləyirik. Amma böyük elə deyil, böyük yetişkindir, özü dərk edir problemini, məsuliyyəti var və bilir ki, bura oyun yeri deyil, bu pulu gətirmişəm, seansa ödəyirəmsə, mən nəticə almalıyım və dəyişməliyəm. Amma uşaq buranı oyun kimi bilir. Belədir. Nanış xanım, əslində bir əlavə də etmək istəyirəm sizin dediyinizə. Elnur müəllimə deyən o bir uşaqla işləyir. Siz isə bir 10 uşaqla işləyirsiniz. Çünki böyüklər də uşaqdılar. Heç valla yəni böyüyən çox az sayda insan var. Yəni bədən cəhətdən böyüsək də çox insan cəmiyyətdə uşaq olaraq qalıb, yəni o uşaqlığını götürüb gətirib buraya. Yaxşı bir söz var, atalar sözü ki, 7-sində nə, 70-ində də o. Bu bir çox yerlərdə özünü göstərir. Yəni xarakter dəyişmir, nə bilim, olduğu vərdişləri, orada nə eləmişsə elə burada da bugün. Məsələn, məktəbdə sinif yoldaşları necə davransa, bugün uşaqla elə davranır, övladı ilə. Yəni onun da bir uşaq kimi hər hansı bir təlim görməsi lazımdır. Onun üçün gələ ailə həyatı qurarkən bir neçə aspektdə yüz ölçüb bir biçib, sonra bu ailəni qurmaq lazımdır ki, irəlidə uşaqda problemlərlə üzləşməyək və varsa evdə problemli adam uşaqdan da dəyişmək gözləməyək. Burada vacibdir ki, biz psixosağlamlıq haqqında qanuna əsasən məcburi deyil psixoloji xidmət almaq və uşaq da yəni gəlir, istəyir, ana istəyir, amma ata istəmir, deyir, məndə heç bir problem yoxdur və ya ata gətirmək istəyir, ana etiraz eləyir, məndə elə bir şey yoxdur, siz məni günahlandırırsınız. Bu zaman biz çox çarəsiz qalırıq. Kəşki məcburi olsaydı və edə bilərdi, amma məcburi deyil və inanın, ürəyim o qədər ağrıyır, bəzən məyus oluruq ki, kimi hansısa bir uşağa kömək eləyə bilmirik. Çünki ana-atada fərqindəlik yoxdur. Ana-ata dəyişmə açıq deyil. Fikirləşir, sehirli çubuğu var uşaq psixoloqunun və gələcək onun övladının başına vuracaq o çubuqdan və uşaq bir gün yatıb oyanacaq və hər şey düzələcək. Buna inanan və ya bunu sui-istifadə edən psixoloqlar çoxdur. Vədlər verən, bir aya, 10 günə düzələcək. Sən düzəlməsən, uşaq düzəlməz. Yəni bu həmahəngdir mütləq ki. Düzdür. Məsələn, Müsalə xanım, belə bir suala sizə müraciət edeyim ki, yanlış diaqnoz qoyulub da yanınıza gələn və buna görə də müalicəsi uzanan, müdaxiləsi uzanan uşaqlar olubmu pasientlərdə? Yəni ki, deyirsiniz ki, hiperaktivlik deyil bu, davranış pozuntusudur, amma bu aylarla hiperaktivliyə görə müalicə alıb və davranış pozuntusunda olduğu kimi qalıb. Bəli, belə bir uşaqlarla da valideynlər müraciət edirlər və digər mərkəzlərdən gəlirlər ki, məsələn, bu uşağın heç də korreksiyasında düzgün yollar seçilməyib, uşaqla heç də
düzgün olmayan yollar, metodlarla istifadə olunub. Düzdür, elə uşaqları biraz işləmək daha çətin olur, nəticə vermək biraz çətin olur. Amma valideynə deyirik ki, mütləq şəkildə valideynin yanaşma tərzini dəyişirik ki, mütləq, məsələn, bu uşaqlarla yanaşma tərzini necə olmalıdır? Bu uşağı əgər sərhədlərini qoymalısınızsa, mütləq şəkildə əməl etməlisiniz, qətiyyətli olmalısınız. Uşaq sərhədlərini tanımağı bilməlidir evdə və yaxud da uşaq üçün hər hansı bir qayda, qanun qoyulursa, mütləq bu hamı tərəfindən yerinə yetirilməlidir. Bəs zərəri ola bilirmi? Məsələn, deyək ki, valideyn var, bəlkə də bizi izləyən kimsə deyir ki, hə, bəlkə də mənim uşağım davranış pozuntusuydu, mən onu hiperaktivliyə görə müalicə aldım da və bu alınan müalicənin zərəri ola bilirmi ki, məsələn, davranış pozuntusu dərinləşsin? Yoxsa deyərlər ki, hə, psixoloqdur, müalicədir, eyni şeydir, onsuz da xeyri olar da, yəni belə deyək. Zərəri olmur, sadəcə effekti olmur. Yəni nəticəsi olmur. Diaqnoz hiperaktivlik və davranış pozuntusu bacı qardaşdır. Yəni bu varsa o da olur yanında. Yəni çox zaman komorbid dediyimiz, yəni paralel şəkildə inkişaf eləyir bu diaqnozlarda. Ona görə də çox zaman görürük. Sadəcə nəticə almır. Məsələn, ancaq diqqəti ilə işləyir, davranış terapiyasını bilmir, davranışını işləmir. Uşağın diqqəti cəmlənsə də nəyin doğru, nəyin yanlış olduğunu formalaşdırmırsansa, yəni burada texnika çox önəmlidir. Texnika düzgün tətbiq eləyən məndə sadəcə təbii ki, tibbi deyil deyən, dərman deyil ki, zərəri olsun. Yəni nə baxımdan deyirəm? Məsələn, orada elə bir şey tətbiq oluna bilər ki, bu daha çox qıcıq eləyər. Sadəcə ən çox nə problem görür? Egosentrik dövrdə müraciətlər olur ki, məsələn 3-6 yaş arası uşaqlarda krizlər olur, mən mərkəzçiliyidir və bunu davranış pozğunluğu adlandırıb uşağı terapiyaya alırlar. Məsələn, mən elə gələndə deyirəm ki, sadəcə krizdə 3 yaş sindromundadır və bunları evdə yanaşaraq bunu ötüşdürə biləcəksiniz. Yəni burada bir müdaxilə ediləcək bir durum deyil. Yəni hamı bu yaş dövrün keçir. Məsələn 7 yaş ərəfəsində qaranlıq qorxusu var, itirmə qorxusu var. Gələnim almıram terapiyaya. Çünki bu təbii bir qorxudur. Bu yaş dövründə görülə bilən haldır və çox zaman egosentrik halları davranış pozuntusuna səhv salıb uşağa cəza verirlər, sərt davranırlar və uşağın özgüvəni sınır, qırılır. Daha da sonraki periodda məktəbdə çıxıb dərsini danışmaqda çətinlik çəkir, elə bilir ki, cəza olacaq. Çünki uşaqlar, dədə-babalar doğru deyib atalar. Yəni 6-7 yaşına qədər o evin kralıdır və o dövrü çox da qaydalar sərt şəkildə tətbiq olunmamalıdır. Amma bəzi qeyri-peşəkar psixoloqlar burada yanıla bilir ya da çox dərindən qiymətləndirənmir. Ona görə də biz həmişə yaş xüsusiyyətlərini nəzərə alırıq. Bu yaş xüsusiyyəti üçün bu patologiyadır, yoxsa normadır və o diferensiyasiya etdikdən sonra artıq terapiyaya almaq lazımdır. Aha, aydındır. Çox təşəkkür edirəm Narıc xanım. Salih xanım, məsələn, ola bilirmi ki, bax bu cür Narıc xanım qeyd elədiyi kimi deyək ki, müraciətlər olunubdur və siz bunu problem deyil deyib qaytarırsınız. Yəni sizdə də olur da. Hər halda siz Bakıxan filialındasınız, Narıc xanım digər tərəfdə. Mən bütün filiallarda oluram. Qaytarırsınız və qaytarsınız bu pasiyentə. Amma o yenə də izharandır ki, yox, burada mütləq bir şey, yəni bir şeylə məşğul olunmalıdır. Çünki bizdə belə bir şey var. Məsələn, mən pediatr kimi təyin eləmirəm, birdən vitamin təyin eləmirəm. O gedir bir həkim tapır, vitaminini yazdırır. Yəni mən onu sonradan da bilirəm. Hətta bəzən belə də bir şey olur ki, öz başına yazır və gəlib təzədən gör ki, bütün dəmir, B12 falan qalxıb yuxarıya. Hələ indi hətta vitamin təyin edən psixoloqlar da var. Çox, yəni qəbul edilməz bir şeydir. Sizdə belə bir şey yoxdur yəqin ki və o çox qeyri-düzgün bir şeydir. Çünki bunun talasemiya daşıyıcısı var və s. Yəni bunun dəmiri qalxa bilər, lazımsa B12-si qalxa bilər, bədəndə kumulyasiya verən preparatlardır. Ancaq bəzi var ki, deyirlər, hə, yox, bunun sinir sistemi yaxşı olsun deyə bunu verir. Hələ bunu dilinin altına qoysaq deşəcəksən deyə psixoloqlarımız da var. Ona görə də əziz tamaşaçılar, əziz analar, əsasən də uşaqlarla məşğul olan analar, nənələr, indi ata kim olsa evdə uşaqla məşğul olan valideynlər, bu məsələdə çox diqqətli olun. Psixoloqlar hər hansı bir dərman, vitamin, preparat yazmaq ixtiyarı yoxdur deyəndə ki, ümumiyyətlə buna bir əsas yoxdur da, yəni bu yol verilməzdir. Ona görə də davranış problemi heç bir dərmanla düzəlmir. Vitaminlərlə, balıq yağı ilə uşağın davranış pozuntusu düzələ bilməz və bu bir fəsada da gətirib çıxara bilər. İndi Salih xanım, deyək ki, o qaytardınız o valideyni. Mən istəyirəm ki, buradan bizim ismarıcımız olsun, mesajımız olsun biz izləyənlərə ki, bax o deyə bilir, izləyə bilər, deyir, əşi, yox, onlar deyir də özləri üçündür. Mən apardım uşağımı, amma dedilər mənim uşağım, sənin uşağının problemi var və ona məşğul oldular.
Bax, bizim işimizdə bir fəsad olduğu kimi bu işdə bir fəsad ola bilərmi? Məsələn, nə edilə bilər? Ya sadəcə elə valideynin pulu gedəcək? Uşaq üçün təhlükəli heç bir şey yoxdur. Əsasən bizdə bu cür tipdə uşaqları, diaqnozları Narınc xanım tərəfindən və yaxud da mərkəzimizin direktorları tərəfindən diaqnoz tam qoyulur. Bu əgər valideyn israr edərsə ki, uşağımı gətirmək istəyirəm bu cür ortamda olsun və yaxud da hər hansı bir terapiya görsün uşağımı. Həftədə bir dəfə məsələn bu uşaqları özgüvənini artırmaq, uşaqlarla ünsiyyət bacarıqlarını inkişaf elətdirmək yönündə bəzi texnikalar, bəzi metodlar işləyə bilirik. Narınc xanım, istəyirəm bu sual sizə verim, çox illik təcrübənizə əsaslanaraq. Bağça, məktəbə qədər tədris müəssisələri, hər hansı bir dərnəklər, davranış pozuntusu başlamaq istəyəndə işə yarayırmı? Yəni orada bir deyək ki, nizam-intizamın olması və s. Yaxud onu əksinə, məsələn, deyək ki, bağçada qadağalar qoyulacaq, bunun içində saxlayacaq, haçansa o dediyiniz rızıq partlayışı göstərməyə hazırlaşacaq. Yəni, mütləq şəkildə burada bir psixoloji yanaşma lazım, yoxsa bu mühitlərdən də istifadə edə bilərik? Təbii ki, davranış pozuntusu sosial bir problem olduğuna görə ən çox hansı uşaqlarda görürük? Mən onlara tarzan deyirəm. Yəni ki, əksinə bağçaya getməyən, mühit içərisində olmayan, sosiallaşmayan, ictimaiyyət qaydalarını tanımayan uşaqlarda daha çox davranış problemi görürük. Mən bunları da araşdırırıq. Məsələn, uşaq gəlir, davranış pozuntusu var. Bəli, var. Amma məsələn, uşağın davranış pozuntusu var. Baxırıq ki, bu uşaq necə davranacağını öyrənmək üçün bir zəmin yaradılmayıb, bir şərait olmayıb. Uşaq bütün gün istədiyini evdə eləyir, istədiyi vaxt yatır, istədiyi vaxt durur, bağça yox, məktəbə hazırlıq telefona yox, heç bir şey. Limitsiz telefon, evdə qaydalar yoxdur və bu zaman ana deyir ki, uşağımın heç bir davranış pozğunluğu yoxdur evdə. O gətirir ki, bağçaya gedib uşaq və orada şiddət göstərir, kimisə vurur, ya sözə baxmır, gətirib. Anadan soruşanda və görürəm ki, evdə nizam-intizam yoxdur. Ona görə də ana bunu tənqidə yanaşa bilmir bu problemə və evində problem görmür. Çünki onu yatmağa hansısa bir saat qoymayıb baxır və ya yeməyini deməyib özü yedizdirir. Telefonu açır və ya deyir ki, hə, bunu o zaman rahat yeyəcək, sürətli yedizdirir. Bağçada o uşaq o yeməyi yeməz axı, yeməyi götürüb başına çəkəcək, dostuna tökəcək üstünə. Bu qaydaları valideyn davranış pozuntusu olan uşaqları təbii ki, bağçaya və məktəbə getməyində maneə yoxdur. Getməsi yaxşıdır, amma yanaşı olaraq da fərdi psixoloq dəstəyi alması lazımdır. Çünki müəllimin bir sinifdə 15-20 uşaq var, müəllimin borcu yoxdur 45 dəqiqəsini sənin uşağına tam fokuslansın. İndi yazıq müəllimlərə baxıram, ürəyim ağrıyır, hər şey müəllimdən gözləyir. Bu üçbucaqdır. Ay ana, sən də dəstək olmalısan ki, digər uşaqlar da valideynə şikayət edir ki, mənim uşağım birinin başını yarır, birini dişləyir, şiddət göstərir. Amma bu həlli yolu deyil o uşaqların çıxardılıb cəmiyyətdə çətin tərbiyə olunan bir uşaq damğası yeməsi. Çünki biz nə qədər ona pis-pis desək, uşaq bir o qədər daha çox ona itəliyirik o uçuruma. Verdiyimizi də alacağıq, pis deyəcək, pisi də görəcək. Mənim şey deyirəm, o uşaqlar gələcəkdə sənin hansısa övladının iş yoldaşı ola bilər, hansısa bir gəlinin ola bilər, gələcəkdə sənin övladınla yolları kəsişəcək. Ona görə pis uşaq yoxdur, sadəcə dəstək olmalıyıq və övladlarımız da həmişə cəmiyyətdə belə uşaqlarla rast gələcək. Onlarla necə baş etməyə öyrətməliyik. Hələ o getdi mənim uşağıma qaşını yardı, çıxsın sinifdən, getsin məktəbdən deyil. Təkcə o uşağı yox. Bəs mənim oğlum sabah, mənim qızım böyüyəndə belə bir problemlə rastlaşanda nə edəcək? Qaçacaq ətəklərimdən mi tutacaq 15 yaşında, 20 yaşında, 30 yaşında? Biz övladlarımızla stresslə baş etməyi də öyrətməliyik. Stressi davamlılığını da artırmamız lazımdır. İndi deyək ki, Narınc xanım, bütün bunlar uşaq vaxtı ötürüldü və bu uşaq böyüdü. Amma biz uşaq 18 yaşına can deyirik, deyək 10-cu sinif uşaq. Və həqiqətən də təhlükəli bir yaş dövrü, 9-cu sinif. O dediyiniz o baş yarmaq, nə bilim, hər şeydə təhlükəli. Bu dəqiqə telefonda baxlar, hər şey öyrənirlər, hətta silah falan işlətmək. Oldu yəni. Bu halda artıq gecikmişikmi? Bu yaşda gecikmişikmi? Yoxsa artıq bu psixiatrik bir müdaxilə lazımdır? Davranış pozğunluğu əgər 18-21 yaşını keçirsə, hətta daha aşağı yaşlarda, 9 yaşdan yuxarıda artıq biz bu diaqnoz təsdiqlənir. O zaman psixiatr dəstəyi də almaq lazımdır. Çünki artıq davranışlar onda şəxsiyyətdə çatlar verib, şəxsiyyətdə pozuntular verib və bu pozuntular müdaxilə dərmanla yanaşı getməlidir. Yəni orada qalıcı bir əlamətlər var da, qalıcıdır yəni. Qalıcı deyil, təkcə psixoloq seansından tam keçə biləcəyi bir hal deyil. Davranışları terapiya müddətində korreksiya eləmək üçün yanaşı dərman dəstəyi alırıq. Yəni bu 2 ayda, 3 ayda, 5 ayda ki, bunu düzəldək.
paralel şəkildə, amma davamlı ay mənim övladım dərmandan asılı qalacaq, dərman bitəcək, köhnə hallar geri qayıdacaq. Yəni bu belə bir şey deyil. Yəni bu terapiyanla paralel gedir. Amma təkcə dərmana da qaçsa nəticə ala bilməz. Təkcə psixoloqa da qaçsa nəticə. Bu paralel gedəcək və 6 ay ərzində nəzarətdə saxlanmalıdır. Get-gedə azalan istiqamətdə gedir və tam psixoloq artıq seansı yekunlaşdırırsa, artıq heç bir şeyə ehtiyac yoxdur deyirsə, bəzən analar burada çaşdırır. Görür biraz davranışlar yaxşılaşır, deyir nə yaxşı, hər şey bitdi, gözəldir və özü seansı yarım qoyur. Bu doğru deyil. Vaxt möhkəmləndirmə dönəmi də keçməsi lazımdır. Tam əmin olmalıyıq ki, stabilləşib, onları çözmək lazımdır. Bunun davranışları niyə görə pozulub, niyə get-gedə bu qədər ağırlaşıb, travma faktoru mu var, psixoloji bir travma faktoru var, genetik bir yatqınlıq var ya da nevroloji bir problem var, altında yatan səbəblər araşdırılmalı. Onlar korreksiya olunduğu müddətdə inanın %80, %90 gözəl nəticələr alırıq böyük pasientlərdə də. Çünki bu böyüyəndə qumar asıllığına keçir, müəyyən yaşdan sonra oğurluq hallarına keçir, hansısa başqa bir manik vəziyyətlər yaranır, asıllıqlara keçir, siqaret ən azı olur, hansısa narkotik vasitələrdən istifadə. Uşaqlar heç vaxt balaca qalmır və həmişə valideynlərə mən bu proqnozu verəndə valideynlər bəzən məndən incir. 5-10 il sonra qayıdıb qapımı döyəndə deyirəm, bax, vaxtında mən sizə demişdiniz Narışxan, indi başlayıb pul oğurlamağa. O vaxtlar mən o başa düşmədim, inanmırdım bu qədər kəskin artacaq. Onun üçün də ilanın başını kiçikən əzmək lazımdır. Problemi vaxtında müdaxilə eləmək lazımdır ki, dərinləşməsin, şəxsiyyətdə pozuntular, çatılar verməsin. Aydındır, Narışxan. Baxın, deyirsiniz, cəmiyyətdə bu kimi təhlükəli fərdlərə çevriləcəklər. Doğrudan da elədir. Adam düşünəndə və tükləri biz olur deyir, bu uşaq böyüyüb nə olacaq həqiqətən də. Və ancaq hamı da mərkəzlərə də durub gedə bilmir. Yəni etiraf edək, həqiqətən belədir. Yəni bax yarım qoyurlar. Nə bilim valla, yəni vaxt deyək, burada bir qısıtlığı olur, nə olur, ya maddi olur, nəsə də olur. Məktəblərdə bax nə təklif edirsiniz? Mərkəzlər gedib məktəblərdə belə kütləvi diaqnostika aparsın. Çünki mən şəxsən məktəblərin psixoloqlarına çox da güvənmirəm. Mən elə gəlir ki, uşaqları çox az görüb. Həm də ki, uşaqlar olduğu kimi görünmürlər məncə. Bu da ola bilər. Elm və Təhsil Nazirliyinin layihəsi var, Məktəblinin Dostu layihəsi və bu layihə ərzində uşaqlar, psixoloqlar, xüsusi təyinatlı psixoloqlar uşaqlarla akreditə olunmuş testlər keçirilir. Həmin xüsusi diqqətdə olan uşaqlar seçir, lazımı olan dəstəyi aldırırlar, yardımı göstərirlər. Son artıq 7-8 ildir bu belədir. Sadəcə burada sosial məsuliyyət çox önəmlidir. Yəni bunu təkcə məktəb psixoloqundan gözləmək deyil. Bu cəmiyyət problemidir. Çatdırmaz həm də bir məktəb psixoloqu o qədər uşaq. Təbii ki, məktəbdə 1000 şagird varsa bir psixoloq təbii ki, çatdırmaz. Burada valideynin də özünün diqqətli olması lazımdır, valideynin maariflənməsi lazımdır. Burada həmahəngdir. Təkcə psixoloqdan gözləmək deyil və inşallah ki, bununla bağlı müzakirələr çox edir. Psixi xidməti, psixoloji dəstəyi artıq sığortaya daxil edilib. Bir neçə klinikalarda artıq bu fəaliyyətdədir. Dövlət xəstəxanalarında, elə Həyat klinikinin özündə də var artıq. Bu geniş bir vüsət alacaq və sığorta ilə artıq olduqdan sonra insanlar hər birisi istədiyi vaxtda, lazımı gərəkən vəziyyətdə psixoloji xidməti göstərəcəklər. Düşünürəm ki, hər kəs özü bir əmək qoysa, dəstək olsa, mən məktəbdə mənim oğlumun dəcəl bir uşağını əzməsəm, sinifdən uzaqlaşdırmasam, müəllim belə uşağı arxa sıraya atmasa, hamımız əl-ələ versək, dəstək olsaq, belə uşaqlar düzələr. Amma təkcə bunu bir nöqtədə, bir müəllimdə, bir valideyndə, bir onda görmək yox. Əl-ələ verməliyik. Problem bizimdir, problem millətindir, vətənindir. Yəni bunu görməliyik və nə qədər sağlam balalar, bu bala burada otura bilirsə, o riyaziyyatı gözəl oxuya bilirsə, bir uşağa cəmiyyətə qazandıra biliriksə, nə gözəl bizə. Allah bütün balaları sağlam eləsin, güclü eləsin. Və elə deyil, sığorta ilə olacaq, o qədər müraciətlər olub, o psixoloqlar özləri psixoloqluq olmasa yaxşıdır sonunda. Və mən sizə çox təşəkkür edirəm gəldiyiniz üçün. Valideynlərimizi də səbrinə görə, uşaqlarımızı səbrinə görə təşəkkür edirəm. Və onlara, belə deyirik, bu uşaqlarının daha da mükəmməlləşməsi yolunda uğurlar arzu edirəm hamımıza birlikdə.